Qarabağdakı separatçıların başçısı terrorçu Arayı Kartunyan qondarma yerli hakimiyyət orqanlarına seçkilərin 2022-ci ilin 1 mart tarixinə qədər keçirilməməsi ilə bağlı qərar verib, publikası xəbər verir ki, Ermənistan mediyası bunun müharibə şəraitinə görə olduğunu iddia edir, lakin Erməni vəkil Amran Makinyan belə bir tələbin Azərbaycan tərəfindən irəli sürüldüyünü və separatçıların boyun əydiyini yazır. Seçkilərin keçirilməməsi tələbini Azərbaycan irəli sürüb. Bu qərar hərbi vəziyyətlə izah olunur. Hərçənd döyüşlər başa çatıb, bölgədə sülh məramlarının olması təhlükəsizliyə zəmanət verir. Əminəm ki, seçkilərin keçirilməməsi tələbi Azərbaycandan gəlib. Təslim olmuş hakimiyyət də buna itaat edir. Bunun belə olduğunu tezliklə görəcəyik. Qarabağda ermənlərin yaşaması üçün ayrılan ərazilərdə separatçı terrorçular hələ də qalır. 10 Noyabr razılaşmasına görə erməni silahlı birləşmələri bölgədən çıxarılmalıdır. Bunun həyata keçirilməsindən sonra Xankəndində Azərbaycan idarəçiliyi tətbiq olunacaq. Ardınca separatçıların taleyi həll olunacaq.